Sirkə badımcan turşusu. İlk addım badımcanların hazırlanmasıdır. Əvvəlcə badımcanların baş hissələri kəsilir, sonra böyük bir qab su ilə doldurulur, axar suyun altında tək-tək yuyularaq təmizlənir. Badımcanlar çox olduqları üçün bu mərhələ sona qədər diqqətlə həyata keçirilir. Badımcanların hər tərəfi parıldayana qədər yuyulur ki, turşuya qoyarkən həm ləzzət, həm də saflıq qorunsun. Təmizlənmiş badımcanlar kənara qoyulduqdan sonra növbə göyərtilərə gəlir. Cəfəri və varsa yaş nanə soyuq axar suyun altında yaxşıca çalxalanır. Hər yarpağı toz torpaqdan təmizlənir. Bu turşuda zövqə görə keşniş, şüyüd və ya quru nanə də istifadə oluna bilərdi. Turşuya təravət və xüsusi dad qatması üçün göyərtilərin təzə olması və yaxşı təmizlənməsi vacibdir. Sonra sarımsaq hazırlanır. Turşunun ləzzətini formalaşdıran əsas məhsullardan biri sarımsaqdır. Sarımsaqlar bir-bir soyulub təmizlənir və dişlərə ayrılır. Sonra suda yaxalanaraq hazır hala gətirilir. Sarımsağın özünə məxsus qoxusu bütün mətbəxi bürüyür və bir çox evdə olduğu kimi bizdə də uşaqlar mətbəxdən uzaqlaşır. İndi sıra acı bibərlərdədir. Turşunun ləzzətini və acılığını verən bu yaşıl bibərlər bol su ilə yuyulur, hər biri diqqətlə çevrilir ki, diqqətdən yayınan nəsə olmasın. Bibərlərin təravətli yaşıl rəngi çox iştahaçandır. Növbə gəldi badımcanların pörtülməsinə. Böyük qazana yığılmış badımcanlar qaynayan suyun içində bir neçə dəqiqə pörtülür ki, həm yumşalsın, həm də içliyi doldurmaq üçün asan açılsın. Bu mərhələ diqqətlə aparılmalıdır ki, turşu yaxşı çıxsın. Bu zaman badımcan nə çox bişməli, nə də çiğ qalmalıdır. Elə orta yumşaqlıq əldə olunmalıdır. Buna görə əvvəlcə bir ədədini yoxlayaraq dəqiq qərar verə bilərsiniz. Badımcanlar pörtülürkən içlik üçün nəzərdə tutulan tərəvəzlər də hazır vəziyyətə gətirilir. Yaşıl acı bibərlər, seçdiyiniz göyərtilər və qırmızı şirin bibərlər artıq yuyulub təmizlənib. İndi isə içlik hazırlanır. Bu rəngarəng və təravətli içliklər badımcanlara xüsusi dad və ləzzət bəxş edəcək. Bütün tərəvəzlər, göyərtilər, qırmızı və yaşıl bibərlər, sarımsaq, kök incə-incə doğranır. Təravətli tərəvəz və göyərtilərin qoxusu evi bürüyür. Bu qarışım ilə badımcanların içi doldurulacaq və bu da turşunun ləzzətini tamamlayacaq. Pörtünüb soyudulmuş badımcanların ortası ehtiyatla kəsilir və hazırladığımız iştahaçan içliklə doldurulur. Bir çoxları pörtməni duzlu su ilə də həyata keçirir ki, badımcanın acısı çıxsın. Mən adi su ilə pörtürəm və suyunu əli ilə sıxıram, kifayət edir. Ancaq bəzən badımcan çox acı olarsa, üstünə ağırlıq qoyaraq suyunun yaxşıca çıxmasını təmin etmək olar. Hər badımcanın içinə biraz duz da səpirəm və başlayıram içlikləri doldurmağa. Bu turşunun həm dadlı olması, həm də uzun müddət qalması üçün əhəmiyyətlidir. İştahaçan içliklərlə dolmuş badımcanlar artıq turşu üçün hazır vəziyyətə gəlir. İndi masa üzərində sırayla düzülmüş, içi tərəvəzlərlə dolu badımcanlar turşu üçün tam hazırdır. Hər biri səliqə ilə bir-birinin yanına yığılır ki, az sonra balonlara rahatlıqla yerləşdirilsin. Rənglərin ahəngi və tərəvəzlərin ətri artıq mətbəxi bürüyüb, iştahaçan bir görüntü yaranıb. İndi isə ən həyəcanlı mərhələyə yaxınlaşırıq. Hazırladığımız badımcanlar geniş ağızlı şüşə balonlara yerləşdirilir. Hər badımcan ehtiyatla düzülür. Yarıq hissələri yuxarı qalır ki, içliklər dağılmasın. Balon dolana qədər bu prosesi diqqətlə həyata keçirirəm. Balonlar dolduqdan sonra növbə üzərinə əlavə olunacaq məhlula gəlir. Hər 3 kiloluq balon üçün 1 stəkan sirkə kifayət edir. İstəyə görə alma və ya üzüm sirkəsi istifadə oluna bilər. Marketlərdə satılan ağ sirkədən də istifadə edənlər var. Amma mən probiotik zənginliyinə görə alma sirkəsini seçirəm. Seçdiyim balon 5 kilo olduğuna görə 2 stəkan sirkə əlavə edirəm. Qalan hissəni isə soyuq su ilə doldururam. Sonra balonlar bağlanır və quru, sərin yerdə saxlanılır. Təxminən 2 həftə sonra bu iştahaçan badımcan turşusu yeməyə hazır olur. Videonu bəyənib kanalımıza abunə olmağı unutmayın. Siz də şərhlərdə öz turşu təcrübələrinizi bölüşün.